Düşman panikadadır. Düşman isterikaya kapılıp, düşman ülkenin rehberliği tamamıyla özünü itirmiş vaziyettedir. Müxtəlif ülkelere, müxtəlif ülkelerin devlet hükümet başçılarına müntəzəm olarak zəng edir. Dəfələrle, günde bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır, özünü alçaldır ki, gəlin bizi xilas edin. Onların xilasının yeganə yoludur ki, torpaqlarımızdan çıxsınlar. Biz dəfələrlə bunu demişik. Öz xoşunuzla çıxın bizim torpaqlarımızdan. BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirin. Yoxsa peşman olacaqsınız. Hesab edirsiniz ki, Azərbaycan bu vəziyyətlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Hesab edirsiniz ki, Azərbaycan xalqı bu təhqirlərlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Amma bizim torpaqlarımızda oturub, bizim müqəddəs torpağımızı zəhərləyib, sonra da bizə qarşı iddia qaldırasan, görün, qudurğanlığın dərəcəsinə baxın. Biz onları yerinə oturtduq. Biz onlara onların yerini göstərdik. Biz onları elə qovuruq ki, onlar bu sprinti heç vaxt yaddan çıxarmayacaqlar. Beynəlxalq müstəvidə də, siyasi meydanlarda da biz qalib gəlirik. Onlar bizim gücümüzü gördülər, bizim iradəmizi gördülər. Onlar gördülər ki, dünyada heç bir qüvvə bizi haqq yolumuzdan döndərə bilməz. Dünyada heç bir ölkə bizim iradəmizə təsir edə bilməz. Kimə istəyirsən yalvarırsan yalvar. Kimin ayağının altına yıxılırsan yıxıl. Kimin dabanlarını yalırsan yala. Heç kim bizə təsir edə bilməz. Biz haqq yolundayıq. Biz qalib gəlirik. Biz zəfər çalırıq və biz öz torpaqlarımızı geri alacağıq. Ərazi bütövümüzü bərpa edəcəyik. Amma yenə də işğalçıya bəlkə də sonuncu dəfə şans veririk ki, çıxın bizim torpaqlarımızdan. Çıxın, öhdəlik götürün. Danışıqlara qayıdın. Danışıqların formatına qayıdın. Yoxsa Ermənistanın baş naziri özünü nə hesab edir? Bizimlə bu tərzdə danışmaq mı olur? Olar. Onun yerini göstərdik biz. Qarabağ Ermənistan da Ermənistan deməklə Qarabağ Ermənistan heç vaxt olmayacaq. İndi görüm necə deyir Qarabağ Ermənistandır. Səsini belə çıxarda bilmir. İndi məcbur olub onların xarici işlər naziri Moskvaya gəlib danışıqlara. Gəlsin orada desin Qarabağ Ermənistandır. Əgər belə bir şey desə, heç bir danışıqlardan söhbət gedə bilməz. Mən də bunu demişəm. Heç kim də bizi məcbur edə bilməz.